Kanalımıza müraciət edən İkinci Qarabağ müharibəsi iştirakçısı Elçin Verdiyev bildirir ki, o döyüşlərdə yaralandıqdan sonra heç bir dövlət qurumu onunla maraqlanmayıb. Hospitaldan çıxışından bir müddət sonra müraciət etdiyi aidiyyatı orqanlardakı məsul şəxslər onu işlə təmin edəcəyini bildirsə də qazi hələ də işsizdir. Maddi vəziyyətinin ağır olduğu üçün ailəsi ilə birlikdə yaşadığı kirayə mənzildən çıxarıldığını, daha sonra yerləşdiyi digər kirayə mənzilində 2 aydakı kirayəsini ödəyə bilmədiyini qeyd edən Elçin Verdiyevin daha ətraflı öz dilindən eşidək. Mən əsgərlikdə ən salı hərbi hissədə 2017-də əsgəri xidmətimi dövründə getmişəm, yanvar prizivi olmuşam. 2018 iyulda təxris olmuşam. Və Qarabağ müharibəsi bizimlə əlaqədar olaraq, yəni bu bizim borcumuzdur. Mən sadəcə olaraq eşitdim, bildim ki, bizim yəni torpaqlarımız üzə müharibə devrində başlayıb, qardaşlarımız döyüşə gedir. Ağcabədi vankomatından getdim, xahiş elədim dəfələrlə. Dedilər ki, çağıracaq, narahat olmayın. Bunun haqqında mən yenə də vankomatdan kənara, qapının ağzına, yəni kənara durmadım. Dəfələrlə yenə getdim, gördüm, yox. Hələ ki, elə bil bir şey yoxdur, amma könüllü olaraq da bu bizim birbaşa, yəni məcbur deyildi. Bizim öz qeyrətimiz, namusumuz, öz şərəfimizə görə bizim öz hisslərimiz bizi məcbur eləyirdi ki, getməliyik. Və bu bağlında mən getdim sentyabrın 27-si Füzuli istiqamətində döyüşmüşəm. Düzdür, bəzi döyüş yoldaşlarım indi üzürlü sayısının biraz səhətində problem olduğuna görə çox adamları adamın yanında saxlaya bilmədiyimə görə bir adam, yəni döyüş yoldaşımın adını saxlamışam, Nəsirov İbrahim. O mənim bir-birimizdən aralı durmamış, xara getmişik, bir yerdə döyüşmüşük. Sağdır. Bəli, sağdır. Allah onların atasına, anasına can sağlığı versin. Yəni döyüşdən gələndən sonra çox bizi mehriban qarşılayıb. Mən Füzuli istiqamətində sentyabrın 27-ci gedəndə bizi apardılar. Silah, susat, bəzi şeylər var idi, verdilər bizə. Hiss elədim ki, hə, biz torpaq uğrunda gedirik, vətən uğrunda gedirik. Yəni, ora gedən insanlar yəni, ölümün gözünə qabağını qoyub gedir. Yəni, fikirləşməyəcəksən ki, geriyə dönüş var ya, yoxdur. Yalnız onu bir ağırlaq bilir ki, yəni, sağ da qalaba bilərsən, qalmaya da bilərsən. Bəzi məmurlarımız var. Sözlərim onlaradır. Çünki biz döyüşə girəndə bizə qardaş deyirdilər. Deyirdilər ki, siz vətənpərvərsiniz. Amma indi yaddan çıxmışıq. Tək mən də öyləm. Düzdür, mənim əlim, qolum, ayağım yerdədir. Yücə məcbur şəraitində. Çünki biraz səhətimdə problem olduğuma görə, ailəmlə biraz problem olduqlarıma görə yücə nələrsə səbəblər gəlib çıxır. Buna yücə biraz nə qədər də səbir eləsən, yücə bizdə o qədər psixoloq, o psixoloq deyil. Düzdür, 8-9 ay yücə bir ilə yaxın gəlib bu müharibə qutardığımızı qələbə qazanmışıq. Amma yenə də qələbə qazandığımızın baxmayaraq, o işçilər bizim içimizdədir, çəkirik. Hər gün gecələr fikirləşirik, hansısa şəhid qardaşlarımız yanımızda olub. Döyüşdə yaralanan qardaşlarımız var, hamısı gözümüzün qabağındadır. Biz döyüşə elə girmişik ki, deyə-deyə, gülə-gülə, heç o qorxu hissi bizdə olmayıb. Sadəcə olaraq bir dənə bir şeydən biz ehtiyat edirdik ki, biz ermənilərin qurbanı olmayaq. Biz öldürmək üçün gedirik, ölmək üçün yox. Mən elə bil Füzuli istiqamətində yaralanda özümdə olmamışam. Ayıldım, gördüm ki, Bakıda Papanində qospitaldayam. 4 dənə qospital dəyişmişim. Həmin döyüşdə iç girəndə gündüz vaxtlarıydı, saat 6 zadradələrində. Gecənin düşməyini gözləyirdik ki, bizim şəxsiyyətimiz biraz çox uydu. Ona görə itki verməmək üçün. İtki verməmək üçün axşamı gözləyirdik. Gecə düşdü, saat 11 aralarında biz girdik Füzuliyə. Bizim sağ-sol istiqamətlər öz qardaşlarımızla döyüşürdü. Biz orta cinahla gedirdik döyüşə, iştirak edirdik.
Gece saat 11-12 radələrində girdik ilk döyüşümüz Füzulinin Alxanlı kəndi olub. Aşağı Alxanlıdan girib yuxarıdan yuxarı Alxanlıya kimi çıxmışıq oradan. Demək olar ki, biz ora şəxsiyyət çox girdik. Çoxsu şəhid oldu, həmin yaralanan da oldu. Allah rəhmət eləsin hamısına. İtki orada Füzuli istiqamətində itki həmin gecə çox verdik. Amma ona baxmayaraq da irəliləyik, yalnız irəli. Bir dənə fikrimiz vardı ki, irəli. Döyüşdə iştirak edən maxələrimiz də var idi, gizlilərimiz də var idi. Bizə dəstək dururdular. Əgər içimizdə bir hissə varsa, deyirdi ki, yalnız biz irəli getməliyik ki, əgər Qarabağ bizim olmalısa, yalnız irəli getməliyik. Biz bugünkü gündə mən yenə də özümdən fəxr edirəm. Qardaşlar var, onlarla da fəxr edirəm ki, biz Cənab İlham Əliyevin dəmir yumruğuyuq. Amma sadəcə olaraq, bu dəmir yumruğu da hansısa məmurlar əyməsə yaxşı olar. Sol ayağım qəlpə yarasıdır, bir də başımda qəlpə yaradı və kəllə beyin travması, bana travma. Mən huşumu özümdə döldü. Biz elə bil, həmin vaxtı mən yaralı çıxardırdım. Qəlpə yarası almışdım axı kürəyindən. Onu elə bil, sinim atıb gələndə bir dənə onu hiss elədim ki, uzan sözünə. Çünki bunların mərmisi gələndə səs buraxır. Həmin səsi bir dənə onu hiss elədim ki, bircə mən düşdüm, tullandı, elə bil, mən nəsə atdı. İçinizdəki yaradı sizinlə? Ya, içinimdəki yarada mənlə bir yerdə. Bir dənə onu hiss elədim ki, mərmi bizdən 20 metr, 25 metr məsafədə düşdü. Və onun vannası bizi elə pulladı. Bir dənə onu hiss elədim ki, nəsə uçdum. Ayıldım, bir müddət keçdi, mən elə bilirəm ki, döyüşdəyəm. Ayıldım, gördüm ki, qospitaldayam, Papanlidə. Papanlidən sonra, ayılandan sonra göndərdilər mənim Məştağıya kəllə beyin travmasına görə. Qayıtdım, mənə 15 gün mənzunət verdilər. Dilim niktim tutulmuşdu, danışa bilmirdim. Bir neçə müddət dilim tutuldu, danışa bilmirdim, amma döyüşə qayıtmaq üçün çalışırdım ki, dilim açılsın. Çünki mənə imkan vermirdilər ki, olmaz. Mən də ancaq telefon vasitəsilə həkimə yazırdım ki, mən su verin, dərman verim, atım. Yalnız belə, mən məzuniyyət verəndə mən evə gəldim, görüşdüm, düzdür, biraz danışa bilmirdim, amma kikilləmək var idi. Yəni, indi də var, əsəbləşəndə o olur. Həkim demiş ki, sənin dilin 3-4 ay arasında açılacaq. Amma biraz dilinikdim. Gələndə, evə gələndə heç kimin xəbəri yox idi, ailəmin bildirməmişdim. Dedim, bilməsinlər. Sonradan soruya bilmişdilər. Yanıma dostlarımız adım gələndə CBB demişdilər. Yolla gələndə elə bir qışqırdım, onda dilim açıldı qorxudan. Nəsə gözümün qabağına gəldi həmin vaxtda. Biraz yuxusuz problemlər olur, yuxusuz oluram, yəni yatmıram. Yəni bu halda yatdığım yerdə qışqırıram, eləyirəm. Həmin hadisələri, gözümü yuman kimi həmin hadisələr bir elə bil film kimi gözümün qabağındadır. Sırf kəllə beyin travması haqqında diaqnoz qoyuldu, dərmanlar və onunla yazıldı. Düzdür, o dərmanlar qanunsuz dərman olduğuna görə satışda yoxdur. Yalnız onu hara propiskadasan, hansı xəstəxanadan oradan verirlər. Kəllə beyin daxilində olan zədələrdir, əsəbildikdir, psixologi, yəni yuxusuz bu şeylərin, yəni dərmanlar satışda olmadığına görə rayondan gedib harada qeydiyyatdasan, oradan xəstəxanadan, yəni onlar sizə verir. 100 dənə, 50 dənə tablet qadır. Bir üç dənə də iynə var idi, o iynələrdə adı yadımda deyil, bilmirəm hansı iynədir. Onları vururlar, o iynələrdə yəni, satışda yoxdur. Yalnız onu dövlət, yəni bir reseplə verilir. Dövlət yəni onu, ki məsələ ehtiyaclısa reseplə, qanunsuz olduğuna görə reseplə o insanlara yəni, verilir. Müraciət eləmişəm birinci Ağcabədə icra hakimiyyətinə. Yaxınlaşmışam, demişəm, səhətində biraz problem var. Prosu qalacaq yerim yoxdur, yəni orada
Çox sağ olsun. Arzu xanım burada rəhbərliyi, yəni əli ilə bu dərin minnətdarımı bildirirəm. Arzu xanım biraz yönləndirdi o tərəfə. Yəni çox köməkliydi. Mən Ağcabəddə olanda icra hakimiyyətinə yaxınlaşdım. Dedim mənə kömək lazımdır. Bir iki aylıq belə, yəni özüm ayağa qalxınca, özümü doğrulduncam. İcra hakimiyyəti mənə bir üç dənə şərtlər qoydu iş bağlı ilə. Dedi ki, səni gəl düzəldək bağban kimi, bağ evində zadında da bu ekologiya, çöldə zadda bu zibilinə zadla məşğul olan yer zad süpürməklə bağlı. Belə işləri təklif edir. Mən də birinci maaşını soruşdum, işə baxmadım. Dedi, aya 150 manat. Mən də dedim ki, mən aya 150 manat qane eləmir. Çünki 130 manat mən Ağcabədi rayonunda, mən kirədə qalıram. Mən yəni qane eləmir. Bununla bağlı mənə Yaşat Fonu dəstək oldu. Çox sağ olsunlar. Maddi durumdan dəstək oldu, 2500 manat. Ondan əvvəl təxris olanda 816 manat məbləğində civarında mənə pul dəstək olundu. Yalnız yaralanandan sonra bir dənə Yaşat Fonundan dəstək olunub. Mənə dəstək olmayan bizim kənd sovetidir. Köməkliyi istəmişəm. Köməkliyi belə göstərilməyib. İcra hakimiyyətidir. Yalandan mənə dedi ki, sənə torpaq verim, get torpaq sahəsində soğandan, kartofdan əkinən ki, sənə beləsinə. Onu da getdim kənd sovetinə, dedilər ki, sənə elə bir söz deyilməyib. Başqa qurumlardan xəstəxanaya müraciət eləmişəm Ağcabəddə. Azad həkimdə çox sağ olsun, köməkliyi eləyib, dəstək durub. Başqa bir insanlar yəni deməyib ki, getmisən, sağsan, qalmışsan, yəni maraqlanan yoxdur. Bununla bağlı maraqlanan insanlar yoxdur. Şifahi müraciətlər olubdur. Yalnız necə istəməmişəm, çünki baxıram bəzi qazilərə əli ayağı yerindədir. Döyür, üzr istəyirəm. Özüm xəcalət çəkirəm, düzdür. Mənim əlim ayağım yerində olduğuna baxmayaq, sadəcə olaraq bir dənə yalnız məndə başımdadır problem. Ona görə biraz utanıram. Çünki var, qazilərimiz var, əli ayağı yoxdur. Onlara yəni dəstək azdır. Çox da yüksək dəstək yoxdur. Onun görə də çəkilib çox elə bir ara yaxınlaşdım ora-bura, gördüm yox, fayda vermir, özüm yoruram. Acına mən bir dənə yararlıq kağızımı almaq üçün məni 5 dəfə Füzuli Bakı hospitallarına göndərdilər. Bir dənə qoşma 11 almaq üçün, travma haqqında arayışı. Bununla bağlı da elə verdiyim maddi durumlar elə yola getdi, kağıza getdi. Ona görə də çəkilib durdum qırağda. O həkimə gedirəm, rengsiz, uzisiz deyir, sağlamsan. Qan analizi vermədən deyir, sənin qanın sağlamdır. Ürəyimi EKG eləməkdənsə deyir, sənin ürəyində heç bir şey yoxdur. Bunu Papanlıda, hospitalda, xəstəxana deyir ki, sən sağlamsan, səndə heç bir şey yoxdur. Deyirəm, məndə heç bir şey yoxdur, gəl bir gün mənlə yaşa, evimdə bir gün qal. Mənim gecə onda çəkdiyim əziyyəti sən görsən, deyərsən ki, hə, səndə problem var. Elə bil, girirsən qapıdan içəri, hə, nə ilə gəlmişsən, yazıram, deyirəm ki, yəni hərbi komissarlıqdan göndərilibdir, kağızdandır. Müharibədə olduğum, iştirak edildiğimi yaralanmışam, bu ilə bağlı. Deyir, baxır, məsəl üçün, ürək EKG-yə gəlmişəm, orada qapıların, hansı həkimlərin nömrələri var, 47-dir, 45-dir zadır. Deyir, haran ağrıyır, deyirəm, hə, deyir, haran ağrıyır. Deyirəm, məsəl üçün, başımda ağrı var. Deyir, mən başa baxmıram, sən get baş həkimin yanına. O ilə bağlı, deyir, mən ancaq bir dənə baxa bilirəm gözə. Analiz göz aparatları olur. Ona baxmamışdan, deyir, sənin gözün sağlamdır. Amma halbuki mən sırf birinci döyüşdən gələndə biraz düzəldim, bir 10 gün çəkdi. Sol gözümdə biraz problem var idi, çəpliyi var idi. Onunla bağlı biraz müalicə həkim yazmışdı. Sonra gəldim, dedi ki, yox, mən elə bir şey yazmamışam. İşləyirəm, birinin, nə bilim, evinə, binasına sumka aparıram, beş aparıram, qaldırıram, 5 mad, 10 mad. Ailəmi, yalnız ailəmi dolandırmaq üçün edirəm. İndi 2 aydır bir evə köçmüşəm, düzdür. Evin
köçməyim də səbəbi oldu ki, pulu verə bilmədim. Həmin insan da çıxartdı mən evdən, dedi, mən başqa kira keçirməliyəm. Başa düşürəm, o insan da yəni, dolanmaq üçün eləyir. Yəni, evinə adam gətirdirdi, dedi, bir ay saxlayaram, iki ay saxlayaram. İndi hal-hazırda düzdür, indi iki aydır Bakıdayım, rayondan gəlmişəm. Düzdür, evin pulunu çatdıra bilməsəm də, iki ay üstə yığılır, qalır. Bakı şəhərində də biraz evin kirası biraz bahadır. Özümdə bir otaqdır, 180 manat, 200 manat, məndən pul istəyirlər. Bunun qaz, ışıq, zat, oyandıran. Dolanışım çox, elə bil, bugünkü günümüzə şükür. Yenə də Allah şükür, oğurluq etmirik, bir şey eləmirik. Amma maddi durumumuz qədər belə yaşayış tərzimiz çox zəifdir. Üstümdə 3 dənə, yəni özümdən başqa 3 dənə ailəm var. Onlara baxıram, anamdır, üzr istəyirəm, yoldaşımdır, qardaşımdır. Bunların hamısı ki, mənim üstümdədir. Səhətimlə də bağlı çox da işləyə bilmirəm, gün altına çıxa bilmirəm. Biraz gün düşən kimi üzr istəyirəm. Neçə dəfə dəfələrlə, son 15 gün, 20 gün bundan qabaq məni yoldan elə götürüb apardılar Sabunçu xəstəxanasına 3 aliyə. Yəni özümdə olmam, yıxıldan bir dənə hiss edirəm ki, mən buna iynə vurub mənə ayıldıblar. Sakitləşdirmək üçün. Siz son olaraq mənim, bəli, biz belə deyək, bununla bağlı deyim ki, mən buradan üzümü tuturam, bəzi məmurlarımıza ki, yəni bizim halımız budur, vəziyyətimiz budur. Düzdür, müharibə bizim üçündür, biz bundan istifadə eləmirik. Sadəcə olaraq istəyirəm ki, mən həmişəki kimi ailəmi dolandıra bilim. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.